Axşamınız xeyir olsun. Günün son xəbərlərini təqdim edirik. Studiyada Fidan Qədirzadədir. Tibbi müalicə məqsədi ilə Azərbaycanda səfər edən turistlərin sayı 2019-cu ildə 18% artacaq. Bunu trendə Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının sədri Ruslan Quliyev deyib. Onun sözlərinə görə 2018-ci ilin yanvar-noyabr aylarında tibbi müalicə məqsədi ilə Azərbaycana səfər etmiş turistlərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 30% artıb. Ruslan Quliyev bildirib, bugün üçün təkcə Naftalan müalicəvi tibb mərkəzini 70-dən çox ölkədən 45 mindən artıq turist ziyarət edib. İlin sonuna qədər bu göstəricinin daha da artacağı gözlənilir. Assosiasiya sədrinin sözlərinə görə, bura gələnlər arasında Rusiya, Qazaxıstan və Özbəkistandan olan turistlər çoxluq təşkil edir. Ruslan Quliyev əlavə edib ki, Azərbaycanda turizmin bütün növlərinin inkişaf etdirilməsi üçün şərait var. Sağlamlıq turizmi digər növlərdən onunla fərqlənir ki, mövsümü olmur, bu hər zaman aktualdır. O həmçinin əlavə edib ki, Azərbaycanda sağlamlıq turizminin xəritəsinin hazırlanması vacibdir ki, gələcəkdə turizmin bu istiqamətinin inkişafına təsir göstərə bilər. Atalarım müharibə veteranıdır. Qalmışam bunlarla küçədə. Dövlət sosial yardım ayırıb onu da kirayə verirəm. Bunu TV8 kameralarına danışan şikayətçi Gülər Qasımova deyib. O həmçinin bildirib ki, son 3 ayda bizə 234 manat dövlət sosial yardım yazdı. Onu da verirəm kirayə. Və nətər olur? Dövlətdə dedilər ki, sosial evlər tikilir, imkansız kasıb ailələrə veriləcək də bu sosial evlər. Niyə yəni o dövlətimiz ondan bir dənə otaq verə bilmir? Mən demirəm ki, mənə xaricdə villalar alın verin, nə bilim, öz villalarınızdan alın verin mənə. Bir dənə otaq verə bilmirlər. Laf padval versinlər, mən bu uşaqlarla gedim yaşayım da. Bununla bağlı harasa müraciət eləmişsiniz? Mən bütün dövlət orqanlarına müraciət eləmişəm. Hara gedirəm, oyuncaq kimi ələ salırlar adamı. Şey baxırlar da yuxarıdan aşağı əskik-əskik baxırlar adama. Yola salır, şey baxır, yol şeylər də necə deyim, gülə-gülə. Hə, çıx get şun dalıcı da. Bax demək istəyir ki, yəni ki baxmırıq da buna. Özə deyirlər ki, şeydir. İlham Əliyev deyib ki, veteran ailələrinə, şəhid ailələrinə, veteran ailələrinə yaxşı davran. Atalar da müharibə veteranıdır. 55 manat pul alır. 55 manat pulla uşaq saxlamaq olar. Mən onda ömrümün axırına qədər belə çıxır ki, mən kirayələrdə qalım. Sabah bu uşaq mənə deməyəcək ki, ay ana, mən kirayədə bizi saxlayırsam, quşların, böcüklərin, tarakanların içində. Mən 3 dənə uşaq gedim, 3-ü də bir ildə gedəcəklər də əsgər, 300 lirə. Bu uşaq sabah necə gedəcək vətənin borcunu verməyə? Kirayədən gedəcək. Mən də ömrümün axırına qədər kirayələrdə qalmalıyam. Mən nətər ev alacaq? Biləcəm ki, tibb işçiyim, 150 manat maaş alırdım. Ondan mən nə edəyəm? İstəyir belə... Sosial yardım alırdınız xanım? Yox, son 3 ayda veriblər bu uşaqlara. Bu uşaqlara anadan olanda dövlət tərəfindən heç bir dəstək almadığıma görə evimi 22.500-ə satdım. Uşaqların süni yeməklərinə 300 uşaqdır da, özünüz bilirsiniz, 300 uşağın xərci nə qədərdir. Uşaqların bu yaşa qədər, 4 ilə qədər onu yedizdirmişəm, 3 ayda bizə sosial müavinət verirlər. Bunların pampersləri süni yeməkləri. Ancaq o 22.000 manata evimi satmışam, o yoxlana da bilər ki... Eviniz var idi? Bəli, 2014-cü ildə uşaqlar anadan olanda 2014-cü ildə evi satmışam, evi də yoxlana bilər ki, neçənci ildə satılır. Niyə satdınız evi? Ay xanım, biz hardan alın, uşaqlar acından ölür. Süni yeməyin biri 30 manata, 25 manata, hardan alın verir? Dövlət sizə yardım etmədi? Dövlət bu uşaqlar anadan olanda 20 qəpiyyəsi... Həmin vaxt yardım istədiyiniz heç olmasa ki, sizə pampers ya süni yemək versinlər? Xanım, dəfələrlə yazdım, dəfələrlə yazdım. Hədi xanım, şu eləmədi də, dövlət bizə kömək eləmədi. Prezident aparatının qarşısında niyə gəlmişsiniz? Mən özü o məqsədlə gəlmişəm ki, mən də özümü yandırıram. Çıxıram deyirəm ki, bezmişəm də, mən 4 uşağımla da qalmışam beləncək ki, mən nə edim? Mən 4 uşaq anası özümü öldürmək dərəcəsinə çatmışam, nə edim bəs mən? ABŞ Prezidenti Donald Trump, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla FETÖ lideri Fethullah Gülenlə bağlı danışıb. ABŞ Prezidenti Donald Trump, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla FETÖ lideri Fethullah Gülenlə bağlı danışıb. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu deyib. Çavuşoğlunun sözlərinə görə Trump Erdoğana Gülenin ekstradisiya məsələsinin işləndiyini bildirib. Əziz izləyicilər, bizə dəstək olmaq üçün videomuzu bəyənib kanalımıza abunə olmağı sizdən xahiş edirik. Maşın reality şounun Hind kinosu devizi altında yayımlanan 17-ci sürətinin 3-cü günündə aktrisa Aysel Nazim SMS səs verməsinə çıxarılıb. Maşın reality şousunun Hind kinosu devizi altında yayımlanan 17-ci sürətinin 3-cü günündə aktrisa Aysel Nazim SMS səs verməsinə çıxarılıb. Qafqazinfo xəbər verir ki, o qalib gələcəyi təqdirdə müğənni Ramil Nabranı oyundan kənarlaşdıracağını bildirib. Lakin aktrisa 37,81% səs toplayaraq özü şounu tərk etməli olub.
Belarusun kütləvi informasiya vasitələri Rusiyalı jurnalistlərlə görüşdə prezident Aleksandr Lukaşenkonun çıxışını dərc etməkdə davam edirlər. Həmin çıxışında Belaruslu lider Ermənistanın baş nazirinin vəzifələrini icra edən Nikol Paşinyanın Azərbaycanın silahlarını satışı ilə bağlı narazılığına verdiyi cavab barədə danışıb. Putinin yanında ona dedim: "Nikol, gəl hər şeyə nöqtə qoyaq. Azərbaycanla silah ticarətində birinci yeri kim tutur?" Cavab: "Rusiyadır." "Bəs niyə susmusan?" "Onda Vladimiri tənqid et." "Nədir, qorxursan?" Lukaşenko bildirib. Belarus prezidenti Paşinyana xatırladıb ki, Azərbaycanın silah satışında ikinci yeri İsrail, üçüncü yeri isə Türkiyə tutur. Polonezlər də nəzərə alınarsa, yalnız 4-cü ya da 5-ci yeri Belarus tutur. Polonezlər olmasa 10-cu olacaq. Bax, niyə Belarusun üstünə hücum çəkirsən? Özünkilərə hücum edirsən ki, başqaları da anlasın. İndi sən danış, mən də susum. Lukaşenko əlavə edir. TV8 olaraq yeni ilin gəlişi ilə bağlı belə bir sorğu keçirdik. Şaxta babadan nə istəyərdiniz? Yazsanız nə yazardınız? Arzularımı. Məsəlçin. Arzularımı da, nə var? İnanırsınız da yəni? Belə yox. Kinolada görürük də, belə həyatda inanmıyorum. Şaxta babaya məktub yazsam, bir qədər gülməli oldu. Şaxta babaya məktub yazsam, daha çox əmin-amanlıq, saadət, xoşbəxtlik, itirilmiş torpaqların qaytarılması, Azərbaycana, Azərbaycanın torpaq bütövlüyü, ərazi bütövlüyünün təmini, müstəqilliyinin təminini istəyərdim. Özümdə isə ailəmin, anamın uzun müddət yaşaması, xoşbəxtliyim, uzun ömür, can sağlığı. Bir də xalqımızın xoş, firavan, rifah içərisində yaşamasını istəyərdim. İnanırsınız da yəni? Şaxta babaya xeyir, inanmıram. Şaxta babaya məktub yazsaydım. Şaxta babaya məktub yazmamışam. Yazsaydım. Şeydə bu imtahanlarla bağlı bütün semestrlərdən keçməyi arzulayardım. Yəqin ki, sizdə yəni Şaxta babaya. Hə, belə Şaxta babanın özü şəxs tanışdığım var, yaxın şaxdır. Şaxta baba ürəyi. Sağ ol. Nə yazardım? İnanın. Heç bir şey istəməzdim. Yox. Niyə, inanmırsınız? Yox. Heç nə. İnanmırsınız? Yox, yox. Şaxta babaya çox şey arzum var, amma Şaxta babadan istəməzdim onu. Niyə, inanmırsınız? Yox da, yəni. Böyümüşük məncə Şaxta baba üçün. Heçsin. Heçsin, elə bir istəyimiz yoxdur. Xeyr. Beləliklə, xəbərlər proqramının sonuna gəldik. Bizi izləməkdə davam edin.